Röya Ayxan və İradə İbrahimova qalmaqalı yenidən malovlanır. Ötən ilin sonunda iki sənətçi arasında qalmaqal yaşanmış, elə buna görə də məşhurlar iki cəbhəyə ayrılmışdı. İradə İbrahimovanın Röyaya Türkiyə ulduzu ola bilməzsən deməyinə qalmaqal başlamış, daha sonra isə Röya açıqlamasında İradə İbrahimovaya İradə xala deyərək müraciət etmişdi. Yaranan qalmaqala bu dəfə əməkdar artist Lalə Məmmədova öz münasibətini bildirdi. O, rəfiqəsi olan İradə İbrahimovanın fikri ilə 5.50 razı olduğunu dedi. 5.50 İradənin dediyinə razıyam. 5.50 İradənin dediyinə razıyam. Lalə Məmmədova açıqlamaları ilə gündəm yaradacaq. Əslində yazıq qız nə dedi, düzülür dedi də, səhv dedi. Bizim sənətçilərimiz, hansı sənətçimiz gedir bizdə olub, ulduz olub? Özü ki, nə qədər pullar gedir, bilirsiniz, oranın şov biznesi çox böyük pullar tələb edir. Valla, yazıq bir söz demədi, dedi ki, əgər o pulları orada qoyub bura gətirirlərsə gördükləri işləri, o zaman hə. Yəni, heç kəsin nə Röyanın, nə Aygün xanımı, nə başqa bir heç kəsin xətrini dəyməsin. Əslində, İradə həqiqəti dedi və mən onun o fikrinə mən də razıyam. Əməkdar artist Röyaya darxa çıxdı. Onun uğuru bizim uğurumuzdur, dedi. Da nə İradə, nə Röya, hər kisi mənim üçün, o da yəni Röyanı da götürək yazıb, o da dişi ilə, dırnağı ilə, zəhməti ilə gəlib də bu yerlərə. Yəni, barədə ki, sənətçi olaraq çox zəhmətkeş qızdır, onu danmaq olmaz. Amma, ümumiyyətlə, bu söhbət, əgər söhbət bu mövzudan gedirsə, mən 5.50 İradənin dediyinə razıyam. Çünki İradə həqiqəti söylədi ki, bu şov biznesdə, yəni Aygün xanım da, bax daha kimlər var, bizim sənətçilərdən vardır çox. Təki amma Röya, mən o demək deyil, Röya heç nə eləməyəcək, mən də bu belə deyim. Yox, astagfurullah, Röyanın uğuru bizim uğurumuzdur. Əslində, Röya olmur, kim olur olsun, geçsin haradasa bir Azərbaycana aid nəsə bir mükafat istəyir olsun, istəyir, hansı bir uğur olsun. O bizim Azərbaycanın incəsənət və mədəniyyətin adına yazılır. Söhbət burada yəni fərddən yox, ümumi məqsəddən gedir. Beləliklə, bu qalmaqala daha bir məşhur öz münasibətini bildirdi. Görünür, hələ bu xəmir çox su aparacaq.